Nizami rayon polis idarəsinin postpatrol xidmətinin əməkdaşı, polis nəfəri İsmail Məmmədovun xidmətdə olarkən Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı xidməti silahdan atəş açaraq qətlə yetirdiyi xanım Məmmədovanın anası Yetər Yolçuyeva hadisə ilə bağlı bunları deyib. Balam heç gün görməyibdi. Dəfələrlə yoldaşı qızımı döyüb. Zəng edib, ana, mən ölürəm, gəl məni apar. Qardaşı var idi Bakıda. Qardaşına zəng edirdim, get bacını oradan apar. Gedirdi, barışıb, yalvar yaxar edib gətirirdi. Dedi, artıq qərarı mən özüm verəcəm. Ana, işləmək istəyirəm. Divarların arasında nə qədər qalım? Diplomum var. Gizlətmişəm diplomu birdən cırar deyə. Qeyd edək ki, İsmail Məmmədov saxlanılıb barəsində Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Qərara əsasən İsmail Məmmədovun barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.